iki övladım müharibə başlayandan ilk gündən müharibədədir. Bir oğlum səfərbərliklə əlaqədar ilkin çağırışdan müharibə gedib. İkinci övladım xüsusi təyinatlılarda gizli vəzifəsində işləyir. Masallı rayon sakini Hüseynov Teymurun hər iki oğlu 2-ci Qarabağ müharibəsinin iştirakçılarıdır. Ata bir oğlundan artıq 10 oktyabr tarixindən bu yana xəbər ala bilmədiyini deyir. O, oğlunun tapılması üçün ölkə başçısına müraciət edib. Müraciəti sizə təqdim edirik. Mən Hüseynov Teymur Sənhamoğlu, Masallı rayonun Qarabağ sakini. Mənim müraciətim Cənab Prezidentin İlham Əliyevadır. Mən iki oğul atasıyam. İki övladım müharibə başlayandan ilk gündən müharibədədir. Bir oğlum səfərbərliklə əlaqədar ilkin çağırışdan müharibə gedib. İkinci övladım xüsusi təyinatlılarda gizli vəzifəsində işləyir. Cənab Prezident, mənim müraciətim artıq dərəcədə sizə xahiş edirəm bundan ötürüdür ki, mənim oğlum bir ay bundan, axırıncı dəfə danışdığım bir ay bundan öncə olub. Hal-hazırda ondan bir məlumat yoxdur. 15 gündür mən bütün rayonları, hospitalları, morqları gəzirəm. Hüseynov Rafaildən bir xəbər yoxdur. Mən sizdən bir ata kimi xahiş edirəm. Xahiş edirəm bunun bir tapılmasında mənə yaxından kömək eləyəsiniz.